Qarabağ pravoslav xristianların Milad bayramında bu gecədən artıq ölkədə yaşayan pravoslav icması kilsələrdə toplaşaraq dini ayələrini yerinə yetirərək dualar edəcəklər. Bunun üçün onlar artıq indidən kilsədə toplaşır. Əməkdaşımız Ayşən Rüstamova paytaxtın ən böyük Rus kilsələrindən birindədir və biz ondan son məlumatları öyrənəcəyik. Ayşən, axşamın xeyir, sənin olduğun kilsədə pravoslav icmasının bayram əhval-ruhiyyəsi necədir? Natəvan, mən indi Bakıdakı kilsələrdən birindəyəm, 28 May metro stansiyası yaxınlığındakı kilsələrdən birindəyəm. Burada pravoslav xristianları qeyd etməyə hazırlar. Bayram, Zad bayram. Ən çox pravoslav, xristianların pravoslav qoyuna məxsus insanlar yaşıblar. Natəvan, bilmək istəyirəm ki, burada indi Azərbaycanda dini tolerantlığın çox gözəl bir nümunası yaşanmaqdadır. Çünki insanlarla şəkildə gəlinlə kimsəyə giriş, çox belə azad şəkildədir. Yəni, heç bir müdaxiləsiz onlar öz ibadətlərini yerinə yetirirlər. Hətta mən deyərdim, burada Milad bayramının iştirakçısı olmaq üçün edirlər. Böyle xristianlar, hətta bir neçə müsəlmanla da bir qədər qarşılaşdıq ki, onlar sırf bayramın şahidi olmaq, onun necə seçilməsinin şahidi olmaq üçün Gəliblər, bayramı səhərə gən qeyd edəcəklər, tədbir saat 12-dən sonra başlayacaq və səhərə gən dualar, şamlar yandırmaqla onlar hep Milad bayramlarını qeyd edəcəklər.